Ay, bir dəqiqə dayanın. Kino deyil, avtomobil verilişidir. Nə olur? <laughs> bugünkü verilişdə məqsəd odur ki, yeni Skoda Yeti avtomobilinin e, mühərrikin gücünü və salonun genişliyini sizə sübut edək. Və bugünkü Tez Dravidda mənə kömək farsaj verilişinin daim izləyicilər olacaq. Uşaqlar istəyirəm ki, nə avtomobillə yaxından tanış olasınız. Buyurun. Məlumdur ki, 1.2 litr həcmli turbo mühərrikdəndə fikirləşirsiniz ki, 1.2 litr mühərrik bonusu nədir. Amma avtomobil turbo mühəriklə təmin olunub, turbada avtomobil mühərrikində əlavə bir güc verir. Onda deyim ki, avtomobilin getiş hissəsi, e, transmissiyası və mühərriki e, Volkswagen avtomobillərinə məxsusdur və Volkswagen avtomobili Volkswagen avtomobilləri bildiyiniz kimi neçələrdir ki, Azərbaycanda özünə doğrultmağa davam edir. Avtomobilin adı Yeti-dir. O da tərcümədə qar adam deməkdir. Adətən avtomobilin yük götürmə qabiliyyətini ölçmək üçün avtomobillə yük qoyurlar, düzdür? Bu dəfə yük əvəzisi siz olacaqsınız. İndi istəyirəm ki yavaş-yavaş doluşaq maşına. Görək də görək mədə çox maraqlıdır. Yerləşəcək yoxsa? Başlayaq. Başlayaq. <laughs> İndi istəyirəm fikir verəsə otomobilin salonunda 5 nəfər rahat yerləşə bilib. Uşaqlar yerimiz narahat deyil ki. Rahat yerləşmiş salonda. Hı, hı, hı. Deməli, bugünkü yerlişimizdə bizi bizdə 11 nəfər iştirak edir. Mənimlə birlikdə və qalan bu 5 nəfəri üstəlik özüm bu avtomobil salonuna yerləşməliyik. Ona görə də salonun maraqlı bir quruluşu var. Mən demişdim ki, avtomobilin salonu transformerdir. Ə indi oturacaqların xüsusi quruluşuna fikir verin. Necə qatdalanır, necə çıxır və ə, görəcəksiniz ki, hamımız bax bunu salma yerləşəcək. İndi istirəm ki, bu rahat əyləşən qonaqlarımız düşsünlər arxa oturacaqdan, çünki uşaqlar donub artıq, hava soyuqdur. Düşün Və uşaqlar, əgər maraqlıdırsa, yaxlaşıb oturacaqların necə avtomobildən çıxarılmasına baxa bilərsiniz. Baxın, yüksəsindən də baxa bilərsiniz, baxın quruluşuna, oturacaqların. Santa kimi avtomobilə oturacağına apara bilərsiniz. Buyurun, budur sizin. Mehdi müəllim bu sizindir. Qız sın oturacaqdı, götürün. Və quruluşa fikir verdiniz, şagurlar. Rahat funksiyalı düzü. Hardasa bir əyləşib, hardası bir əyləşib təbiət qoyunda əyləşəndə voturacaqdan da istifadə edə bilərsiniz. O qız üçün nə rahat işlərinizi görə bilirsiz. İndi istirəm oturacaqları qoyaqdıraq ha. Hə? Oturacaqlar transformator formasında sıxdı. Maraqlıdır. İndi isə istirəm bir-bir ailəçi avtomobilin salonuna Mehdi, e, sənin e, artıq bura yerləşməndə, sənin yerin qabaq oturacaqdı. Düzdür, qabaq oturacaqdı. Ki nəvər oturmaq olmaz, amma biz tezrar ev məkandayı. Yola çıxmırıq ki. 10 nəfər üstə gəlmən 11 nəfər Yenishkoda 7 avtomobil salona yerləşdik. Və avtomobilin mühərrikin nə qədər güclü olmasını uşaqlara göstərim. Çünki ə, sayımız az deyil. O salonda 11 nəfər adam yerləşib və əyləşib, ə, çəki də var, ağırlıq da var. Uşaqların kəhvəkök. Yəqin ki, hərəkətə davam edək. Getdik. Deməli bu avtomobili e, Ziya Bunyatov 71 C-də yerləşən Audi, Volkswagen və Skoda mərkəzində əldə edə bilərsiniz. Avtomobilin e, bir neçə nov komplektasiyasında əldə etmək olar. 2 e, litr həcmli e, turbo benzin mühərrik və 2 litr həcmli e, benzin turbo dizel mühərriklə. E, və amma deyim ki 2 litr həcmli mühərrikə ehtiyac yoxdur. Artıq siz 1.2 litr həcmli mühərrikin gücünü e, gördürsüz. Xoşdur, inşallah növbəti verilişlərimizə sizi dəvət edəcəm. Avtomobilin ə, bəzi xüsusiyyətləri, yeni modellərinin bəzi xüsusiyyətlərini sizinlə birlikdə zahmata çatdırıb nümayiş etdirəcək. Və ə, sizə uğurlar arzulayıram. Çox sağ olun bu günkü verilişdə siz iştirak etdiniz. Sizə vaxt göstərildiyi üçün. Göstərmək üçün parçacıq izləmək lazımdır. Yenə rahatlıq baxıram. Veriliş qutarı deyə uşaqlar getdilər. Getdilər? Xahiş edirəm oturacağınız yerə qayıt anasan. Oh, sağ ol, sağ ol. Sağ ol.